Sabirabad rayon polis şöbəsinin Qaragünək polis bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan rayon sakinləri Fəzail Məcidov qardaşı Fədail İnqilab İsmiyev və Erişat Heydərli saxlanılıblar. İki qardaşa məxsus rayonun Çölbeşləri kəndi ərazisində yerləşən ferma sahəsinə baxış zamanı xüsusi aqrotexniki qaydada qulluq edərək yetişdirdikləri yaş çəkisi yarım ton olan 5.16 ədəd çətənək olub və 6 kiloqram marixuana aşkarlandı. Faktla bağlı cinayət işi başlanılıb saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırma aparılır.